Artıq yay fəslinin ikinci ayına qədəm qoyuruq. Adətən bu aylarda meyvə tərəvəz bolluqla müşahidə olunur. İnsanlar yay fəslinin dadlı, vitaminli meyvə tərəvəzini alıb istifadə etmək istəyir. Ancaq bu il bazarlardakı qiymətlərlə insanların istəkləri üst-üstə düşmür. Meyvə tərəvəzin qiymətləri ilə bağlı araşdırmamızı gəliri orta təbəqəyə aid vətəndaşlarımızın daha çox üst tutduğu bazarlardan birində, Keşlə bazarında apardıq. İlk diqqətimizi çəkən məqam bazarda alıcıların çox seyrəkliyi oldu. Rast gəldiyimiz peşəcə müəllim olan Gülafət Hümmətovanın fikirləri isə qiymət sarıdan bazarda vəziyyətin heç də ürək açan olmadığından xəbər verdi. Bu il çox bahatçılıqdır. Çünki onları da qınamır, onlar da dolanmaq üçün çox elə bir miqdar qoymurlar üstünə. Ancaq çox bahadır. Məsələn, almaq istəyirik, ala bilmirik. Çünki bizim büdcəmizə uyğun deyil. İndi gilas da almaq istəyirəm, ərik də almaq istəyirəm, evdə nəvələrim var, ala bilmirəm. Çox bahadır. Ağ gilas 3 manatdır. Bax, indi soruşdum, gilas 6 manatdır. Məsələn, ərik soruşmadım, ola bilsin ki, yəqin 4 manat deyəcək ərikdir. Və görsüz bilirəm də, çünki hər gün gün aşırı bu bazara gəlirəm, münasib qiymət axtarım, tapıb ala bilmirəm. Bazarda apardığımız müşahidələrə əsasən meyvə tərəvəzin qiymətləri belədir. Satıcılardan öyrəndiyimizə görə əriyin qiyməti 3-5 manat arası dəyişir, şaftalı 4-5 manat, gilaslar isə 3 manat, 6 manat arasında dəyişir. Hətta temperaturun aşağı düşməsi ilə əlaqədar böyük ölçülü gilasın istehsalçıdan baha alındığına görə 7-8 manata satılmasını da müşahidə etdik. Digər meyvə tərəvəz məhsullarının qiymətlərində də bahalıq özünü göstərir. Belə ki, pomidor 1 manat 2 manat 50 qəpiyə, xiyar 1 manat 1 manat 50 qəpiyə, biber 1 manat 1 manat 50 qəpik, soğan 80 qəpik 1 manat, kartof 70 qəpik 1 manat, Badımcan 1 manat 2 manat 50 qəpik, lobya 2 manat, qarpız 50 qəpik, yemiş 1 manat 1 manat 50 qəpiyə satılır. Fermerlərin istehsal etdiyi məhsulları bazara baha qiymətə çıxarma səbəblərinə gəlincə, satıcıların əksəriyyəti bunu xarici bazara marağın daha çox olması ilə izah etdi. Yəni, istehsalçı mövsümdən istifadə edib məhsulunu yüksək qiymətə satıb, mümkün qədər çox gəlir qazanmaq istəyir. Təbii ki, o, yerli bazarda da həmin qiymətlə və eyni niyyətlə çıxış edir. Qiymətlərin bahalaşmasında hava şəraiti və məhsulun azlığı da əsas amillərdən sayılır. Qiymətlər çox bahalı qiymətlər. Yəni, o qiymətə də baha verir. Biz də baha alırıq, baha da satmaq üçün 50 qəpik, bir masa çörək pul qoymalıyıq. Həm də qiymətlər rast yaparır deyən, onca qiymətlər çox bahadır. Rast orada yığır, 5 manat, 6 manat gilas yığır. Sortlar var gilasların. Məsələn, o gilas Napoleondur, bu şey Romanovkadır. Romanovkadır 5 manat, 6 manat şeydə yığır. Qubada yığır. Ona görə də gətir bura baha verməlidir o da. Mövsüm meyvələr təzə çıxanda istər-istəməz biraz baha olur. Bollaşanda aşağı düşür. İndi bəzi meyvələr təzə çıxdığına görə, indi hansı ki çoxdan çıxandı, bir ay bundan qabaq çıxan, onlar üz-üzləşib. Hansı ki indi təzə-təzə çıxır, məsələn, fındıqdır, badamdır, baxır cürbəcür meyvələrdə, şaftalı zaddır, yerli şaftalılardır. Onlar hələ ki biraz qiymətli var. Hava şəraitdə təsir eləyir, ona görə dərmək olmur, yığmaq olmur, ona görə mal paymal olur. İstər-istəməz yağışlı havalarda, belə küləkli havalarda. İstəyirsin, ağaca çıxmaq olmur, yığmaq olmur. O da qıtlığa səbəb olur. Bax, olmanın onun səbəbi odur ki, qırağa, ölkədən qırağa çox çıxır meyvə. Ona görə də qıtlığa yaradır, baxacılığa yaradır. Səbəb anlamı. Hansı meyvə? Hansı meyvə? Gilaslardır, mişnədir, əriydir. Meyvə boldursa, həm ölkədən kənara çıxsa da, yerli bazarda da ucuz ola bilər? Meyvə boldur. Xeyr, boldur meyvə. Az, məhsul azdır. May ayında yağıntı çox oldu, dolu yağdı. Ona görə də meyvələrin çoxu məhv oldu. Kənd təsərrüfatı məsələləri üzrə ekspert Nicat Nəsirli isə son illərin dinamikasına əsaslanaraq qeyd etdi ki, bəzi meyvə tərəvəz məhsulları həm qiymətinə, həm də ona olan tələbata görə son illər bazarda dominantlıq edir. Ekspert eyni zamanda xarici bazar və əlverişsiz iqlim şəraitinin də burada mühüm faktor olduğunu diqqətə çatdırdı. İlkin yazda ağaçlarda tozlanma, maylama prosesi gedərkən havaların bu cür əlverişsiz keçməsi nəticəsində, əgər xatırlayırsa, 2 həftə durmadan yağışlar yağdı və onun ardınca dolu düşdü. Nəticədə ağaçlarda potensial tozlanma, maylama prosesi getmədiyinə görə ağaçlar öz potensial məhsuldarlığından aşağı məhsuldarlıq göstərdi. Bunu rəqəmlərlə belə ifadə edə bilərik ki, əgər keçən il müvafiq dövründə bu ildə
şimal bölgəsində 1 hektar gilas bağından fermer yığırdısa 8-12 ton, bu il yığa bilir 6-7 ton. Ərik bağları keçən il bu vaxt əgər verirdisə təxminən 7 ton, 8 ton, amma bu il fermer yığa bilir 3 ton, 4 ton. Bu da təbii ki, qiymətlərə təsir göstərən ən mühüm faktorlardan biridir. Məhsulun ən keyfiyyətli hissəsi təbii ki, xarici bazarda əlverişli mövqe olduğuna görə xarici ölkələr aparılır. Bu daha çox gilasın Napoleon sortuna aiddir. Amma son dövrlər bağlarda ucuz sortlar var ki, Romanovka sortudur. Bu, gec yetişən sortdur. Son günlər bu məhsulların yetişməsi və bazara daxil olması nəticəsində qiymət kifayət qədər stabilləşib. Amma mən o fikri demək istəmirəm ki, ucuzlaşma olacaq. Çünki tələbat var. Bilirsiniz, burada ikinci məsələ odur ki, mövsümdür. Ev təsərrüfatlarında böyük tələbat var bu məhsula. Cemdi, mürəbbədi və digər məhsullar məhz badan sadaladığımız meyvələrdən əldə olunur. Ona görə də daxili faktorunda yüksək olması nəticəsində bax bu qiymətlər formalaşıb. İyul ayının birinci 10 günlüyündən sonra mövsümü meyvələrin bir sıra mövsüm meyvələrdə, eyni zamanda mövsümü tərəvəz və bostan məhsullarında biz ucuzlaşma müşahidə edirik. Çünki artıq açıq sahədə əkilən, deməli, sahələrdən məhsul yığımına başlanacaq. Hələ ki, mövsüm başlamadığına görə, bugün sizin bazarda gördüyünüz məhsulların xeyli hissəsi istixanalardan gəlir və ya örtüyü altında yetişdirilən, deməli, paniklərdən gəldiyinə görə onların təbii ki, maya dəyəri baha başa gəlir. Göründüyü kimi meyvə tərəvəzin qiymətinin baha olmasına ən əsas təsir edən iki ciddi amil, xarici bazar və qeyri-münasib hava şəraiti bu il meyvə tərəvəzin qiymətində ciddi ucuzlaşmanın olmayacağını deməyə əsas verir.